Qubarovun icra hakimiyyətinin və Yeni Azərbaycan Partiyası Qubarovun təşkilatının birgə təşkilatçılığı ilə Azərbaycan xalqının ümumi lideri Heydər Əliyevin aradan olmasının 150-yi münasibəti ilə silsilə tədbirlər çərçivəsində ağac əkmə aksiyası keçirilib. Bu il Ulan Dər Heydər Əliyevin 100 illiyi ərəfəsində rayonumuzda silsilə tədbirlər keçirilir və bu silsilə tədbirlərinin davamı olaraq bugün ağac əkmə aksiyası keçirdirik. Ağac əkmə aksiyasında məqsədimiz yaşıllıq zolaqlarının artırılması, Ulan Dər Heydər Əliyevin təbiətə olan sevgisini gənc nəsilə aşılamaq və gələcəyimiz olan gənclərimizi sağlam ekologiyada, sağlam təbiətdə böyüməsinə təmin etməkdir. Aksiyada Quba rayon icra hakimiyyətinin başçısı İlqar Mahmudov, rayon icra hakimiyyətinin kollektivi, Yeni Azərbaycan Partiyası Quba rayon təşkilatının sədri və kollektivi, rayon hüquq mühafizə orqanlarının rəhbərləri və kollektivləri, şəhid ailələri, qazilər, müharibə iştirakçıları, rayon icra hakimiyyəti başçısının inzibati ərazi dairələr üzrə nümayəndələri və bələdiyyə sədrləri, ictimai təşkilatların rəhbərləri, rayonun bütün idarə və müəssisələrin rəhbərləri və əməkdaşları, gənclər və könüllülər, çoxsaylı ictimai nümayəndələr iştirak ediblər. Mən də bu aksiyada səmimiyyətlə iştirak edirəm. Çünki bu ağac əkmə aksiyası bizim gələcəyimizdir. Bizim gələcəkdə ekologiyamızın tarazlaşmasına, stabilləşməsinə kömək edəcək. Hər kəs, hər bir qubalı da bir ağac əkmək şərti ilə bu aksiyaya qoşulmuşuq. Ekoloji aksiya zamanı Quba Xasmaz magistral avtomobil yolunun Quba rayonunun Zərdabi qəsəbəsi ərazisindən keçən hissəsinə 350-dən çox şam ağacı əkilib. Biz də bu günlərim ağac əkmə aksiyasında iştirak edirik. Biz də bir qazi olaraq hər kəsə nümunə oluruq ki, yəni dövlətimizi, millətimizi sevmək lazımdır. Aksiyanın təşkil edilməsində əsas məqsəd Azərbaycanda ətraf mühitin qorunması və mühafizəsini hər zaman diqqətdə saxlamış Ulu Öndər Heydər Əliyevin əziz xatirəsini yad etməklə yanaşı, yaşıllıqların salınması və qorunması hissini gənc nəslə aşılamaq, onları ekoloji problemlərə qarşı mübarizəyə səsləmək, həmçinin qubalların Ulu Öndər Heydər Əliyev ənənələrinə daim sadiq qaldıqlarını və ümumi liderə olan hörmət və ehtiramlarını bir daha nümayiş etdirmək olmuşdur. Vilayət Əkbər Elçin Əsəd, Qafqaz TV üçün.